yaşınıza kadar sizin defalarla baş prokurluğun ağır cinayetler dair işler üzere istihdam idarasına davet olunub. Bir dakika kardeş. Bugün Amerika səfirliyinin önündə Amal DMMC'nin direktoru Dönməz Məmmədov şikayetlerinin araştırılmamasına görə aksiya edib. Vətəndaş qeyd edir ki, onun avtobus xətlərini Sumqayıt şəhərində əlindən alıblar. Eləcə də İsmail rayonunda yerləşən firmasına tanımadığı insanlar tərəfindən hücumun araştırılmamasına görə etiraz edən sahibkarı Nəsimi rayon polis şöbəsinin əməkdaşları post patrul maşına mindirərək ərazidən uzaqlaşdırdılar. Amal DMMC'nin baş direktoru Dönməz Məmmədov. Dəfələrlə etdiyim müraciətlərdə göstərildiyi kimi bir sahibkar olaraq Azərbaycanda dövlət məmurları, icra hakimiyyətləri, hüquq mühafizə orqanları mənim fəaliyyətimi çıxılmaz vəziyyətə salınmışdı. Son 2 ayda 4 dəfə baş prokurorluq olmuşam, verilən söhbətlərin heç birinə əməl edilməyib, günü gündən də müxtəlif təxribatlar baş verməkdədir. Dəfələrlə etdiyim müraciətlərində heç bir nəticəsi yoxdur. Mən sizə faktlarla danışacağam. Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdim. Zəhmət olmasa. Danışın da, zəhmət olmasa. Bura niyə gəlmişsiniz? Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdim ki, bu dövlət prezidentə səsini çatdırmaq üçün istənilən ardıq aksiyası, istənilən yerdə həyata keçmək icazə versin, vermədi. Bura gəlməkdə məqsədim, mənim başıma aslan fəaliyyətləri dövlət başçısına, Amerika səfirliyi vasitəsilə prezidentə çatdırmaq üçündür. Və burada müraciət edən prezident səfirliyi vasitəsilə ki, mən dəfələrlə etdiyim müraciətləri, dövlət məmurlarının heç biri etdiyim müraciətləri prezidentə çatdırmıyor. Mən əlatsız qalaraq, ona görə də bugün Amerika səfirliyinə gəlməkdə məqsədim, təqdim eləyəcəyim məktubu prezidentə çatdırsın, mənim köməkliyə etsin. Əks halda mənə sığınacaq versin. Bu günə qədər mənə hər hansı bir köməklik edilmir. Verilən maddaların hamısı da yalandır. Qəbul edirlər. Probleminiz nədir sizin? Problemim odur ki, birinci mən sahibkar olaraq. Zəhmət olmasa, demişdirin kəsim. Zəhmət olmasa, kəsin yola olsun. Hazırda gördüyünüz kimi polis əməkdaşları səfirliyin yanından həm vətəndaşı, eləcə də jurnalistləri kənarlaşdırmağa çalışırlar. Aşağı zəhmət olmasın. Yox, biz aşağı deyilik. Biz burada müsahibə edirik. Davam edək. Sahibkar olaraq. Keçən dəfə dediyim kimi 2014-cü ildə maşınım oğurlanıb. Ondan sonra İsmailli rayonunda dəfələrlə müxtəlif təxribatlarla üzləşmişəm. Son hadisə 27 yanı var. Malın sağ ayağını kəsib, qulaqlarını kəsib götürüblər. Baş prokurorda xəbəri var, mənə məlumat verdilər ki, güya həmin təhqiqatçıdan iş alınacaq. Çox təəssüflər olsun ki, ayın 5-də işi bağlayıblar, güya təsdiqi tammır. Əlavə bildirmək istəyirəm ki, ağır cinayətlərdə 2015-ci ildə Nəqliyyat Nazirliyi tərəfindən fəaliyyətim zəbt edildiyi üçün, Azərbaycandan çıxıb getdiyim üçün, fəaliyyətim zəbt olunduğu üçün ağır cinayətlərdə istintaq araşdırma başlayıb, bu günə qədər də hər hansı bir məlumat verilməyib. 2016-cı ildə Sumqayıt İcra Hakimiyyəti mənim fəaliyyətimi zəbt eləmişdi. Dəfələrlə etdiyim müraciətlər araşdırılmayıb. 2018-ci ildə etdiyim müraciətdə mənə deyir ki, məhkəməyə müraciət edilir. Amma halbuki bu gün mənim başbaşdan cinayətdir, məhkəməlik deyil. Məlim, bax, Bakı Şəhər İcra Hakimiyyətinə müraciət eləmişsiniz azca axısən. Çünki orada nə cavab verirlər sizə? Onlar mənə məktub da veriblər ki, yəni ki, bizim səlahiyyətimizdə deyil, məhkəmələrə müraciət edə bilərsən yenidən. Yox, acda aksiyası keçirməsi ilə bağlı. Birbaşa onların əlindədir axı. Vermirlər. Yəni burada məktubda... Məktubda nə cavab veriblər? Məktubda cavab verdilər ki, yəni ki, bu gün məqsədə uyğun deyil. Birləşmiş Ştatlarının Azərbaycan Respublikada səfirliyinə. Amalda MMC-nin direktoru Məmmədov Dönməz Ərdqalıoğlu tərəfindən müraciət. Hörmətli səbir, sizlərə insan, sahibkar, müharibə veteranı kimi müraciət edib bildirirəm ki, fəaliyyətim çıxılmaz vəziyyətə salınıb. Məmurlar, hüquq mühafizə orqanları, məhkəmələr haqda Azərbaycan Respublikası Prezidenti Heydər Əliyev, İlham Əliyev cənablarının etdiyi müraciətlər illərdir cavabsız qalır. Sizlərdə mənim haqq səsimi dövlət başçısına çatdırmağınızı
mümkün deyilsə sığınacaq verməyinizi xahiş edirəm. Qeyd edirəm ki, 11 fevral 2022-ci ildən azlıq aksiyasında başlamışam, maraqlanan yoxdur. Qoşma 3 vərəq. Bu da Respublika Baş Prokuroru tərəfindən mənim haqqımda, müraciətim haqqımda açılmış cinayət işlərinin araşdırılmamasıdır. Nə yazıblar onu da oxuyun zəhmət olmasa? Azərbaycan Respublikasının Baş Prokurorluğu, Azərbaycan Respublikasının Nəqliyyat Nazirliyi və ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşlarının qanunsuz hərəkətləri barədə Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyevaya və Azərbaycan Respublikası Baş Prokurorluğuna ünvanladığınız 10 mart-11 aprel 2016-cı il tarixli müraciətlərinizdə Baş Prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə daxil olaraq baxılmış 152-00-6057 nömrəli cinayət işinə əlavə edilmişdir. Müraciətinizə qeyd edilən xüsusiyyətlər cinayət işinin istintaqı zamanı araşdırılaraq nəticəsi barədə sizə məlumat veriləcək. Verilib nəticəsi barədə? Nə vaxt yazmışsınız bu ərizəni? Cavab nə vaxt gəlib? Demək ki, bu cinayət işi açılır 2016-nın yanvar ayından bu günə qədər də yalnız məktubdur. Əlavə heç bir məlumat verilmir. Və 2018-ci ildə Sumqayıtda bugün icra hakimiyyəti və polis məni çıxılmaz vəziyyətə saldığı ilə ələ qədər hələ 2016-cı ildə mən baş prokurora müraciət etmişdim, baxın. Onunla əlaqədar yenə də məktubda bildirir ki, ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin vəzifəli şəxslər tərəfindən qanunsuzluğa məruz qalmağınız, Sumqayıt şəhərində sizə məxsus avtobusları xəttdən çıxarılması və s. xüsusiyyətlər barədə 02.07.2018 tarixli teleqramımıza cavab olaraq bildirir ki, eyni məzmunlu müraciətlərinizlə əlaqədar sizi dəfələrlə Baş Prokurorluğun ağır cinayətlər dair işlər üzrə istintaq idarəsinə dəvət olunub. Bir dəqiqə qardaş. Bir dəqiqə yaxınlaşdırın. Hara aparırsınız? Vətəndaşa hara aparırsınız? Vətəndaşa hara aparırsınız? Sahibkar. Sürcə tez Baş prokurorluğu isə sorğumuza cavab olaraq onu qeyd etdi ki, sahibkar Dönməz Məmmədovun şikayəti adiyyəti olaraq Sumqayıt və İsmailə rayonuna göndərilib. Vətəndaşı göstərilən prokurorluğa yaxınlaşmağı məsləhət olunur.